Ucuza bilet haradan alıram? Aviasiyasdan. Aviasiyasin web saytına daxil olaraq dünyanın istənilən bölgəsinə bilet ala bilərsiniz. Hər şey Gürcü dilini başa düşsən. Hara getsən can? Köçək. Zıqali badarisa qıza didiya. Həmin o yer burada, oynanılan yer. Bitdi? Bitmədi. Videonu bəyəndinizsə davam eləyək. Xanımlar və bəylər, hardasa Bolnisiyə 14 kilometrlik məsafəm var. Rayonun içindən keçəcəm. Bolnisi deyəndə nədənsə Balnisa demək istəyirəm. Belə yol üstü mini bir bazar var idi. Dedim dayanım, həm istirahət eləyib, biraz yuxuluyam. Həm də sizlərə göstərim. Saat 8-dir bu arada, səhər saat 8. Bura belə bir yerdir. Sabirabad qarpısı var, zarafat edirəm. Gürcüstanlıların öz qarpısıdır. Burada yetişirmiş qarpız. Amma vurmaq lazımdır Sabirabaddan bura qarpız. Yaman qarpız gedir burada. CVN TV'də videoma baxmışsınızsa, orada şeye getmişdik Şamaxıya. Elə ancaq qarpız var idi, qarpız satırdılar. Belə soğanlar adama gəl deyir. Soğansız bir həyat fikirləşmirəm. Hər şeylə gedir, hər yeməkdə var. Baş gedib səhər soğandan danışır. Çıx get Bolnisiyada. Siz qardaşsınız? Oğlumdur ha. Bırakırsan bana. Hə, buraxacaq. Ne vaxt baxa bilərik? Buna biraz geç. Videoları özüm düzəldirəm axı, biraz gec olur. Çəkir bu dəqiqə, çəkir. Çəkir. Yox, orada var. Arxılı bazarıdır. Nə? Arxılı bazarda en ucuz bazardır. Arxılı bazarı. Hindistan arxılı. Bəlkə çöydün altındaydın, onlar sabah. Bak, Hə, dünə İsrən idi o. deyirəm, sabah bax. Hə. Nə demək siz burada Azərbaycana? Azərbaycana salamlar. Azərbaycan qardaşdır, qardaş ölkədir. Sənin öz vətənindir, qardaş Türkiyədir. oldu hələlik. Sağ ol. Yerinə düşən zarafatlar həqiqətən də incidici olmur. Yəni xətrə dayanı olmur. Çox qəşəng zarafat elədi. Uşaqlar, yolun üstünə qədər bazar var. Daha doğrusu maşını gətirib saxlayıblar. Buranı eləyiblər bazar. İstəmirəm çox insana yaxınlaşam. Nəsə kameraya qarşı biraz tüşlər demişəm, hoşgörülü deyilir. Yol üstü belə bazarlar var, polkalar var. Bura nə bazarı deyirlər, mən də bilmirəm. Qardaş, bura nə bazarı deyirlər? Bura nə bazarı deyirlər? Buraya Qoçlu? Qoçlu. dünya bazarda var qalim, dünya bazarı. Dünya Bazarı burada bax. ticarət mərkəzi buradır. Ay sağ ol. Rusiyada Rostov olan kimi ticarət mərkəzi. Reis oturur buna bax. Reis budur. Rəis salam. Necəsiz? Çək bunu şəkil bir başına dön. Biznes necədir? Əla. Hadi. Sana belə bazar dünyada olmamış. Dünya bazarına gel. Şirindir. Bunu da tamatlı alayım. Ne geçer danış? O pro aktif bozormuş ha. Ay salam aleyküm. Mən səni tanıyıram TikTokda. Ne var ne yok bura? Sağlıqçılıqdır. Allah razı olsun. Nətərsən? Yaxşıyam, sən yaxşı ol. Gedək qonaq ol. Sağ ol bura, sağ ol, var ol. Haftaya qonaq ol gedək. Sağ ol bura, yolundan qalma, çox sağ ol. Həmən gəzirəm, səyyaham. Səyyahsən, Ha. hardasın buri? Yox, buralı deyiləm, Azərbaycandan gəlmişəm. Azərbaycan. Az tərəfdən Azərbaycan. Şirvan. Hə, Şirvan. Siz hardansınız? Düşdüm. Mən orada yaşamışam 30 il. 30 il? Ya, o vaxtda 30 il. 30 il. 30 il yaşamışam. Hə, mən də 30 il deyirəm. Eyni sözü deyirəm, amma qəti anlaşmırıq. 30 il. Sağ olun. Salam aleyküm. Bazar olsun. Sağ ol da. Bazar necədir? Bəli. Bazar necədir? Biz yaxşı deyil, salam. Həddən artıq kəndçilərin zərbə. Niyə? Məhsul qiymətə yetmir. Zəifdir. Canım nə deyim nə ata. Hamı bənkdə oturur, fikirləşir onunla nəsə yarada görə bənk güzəştə gedəcək. Əvvəl yaxşıdır, indi? Yəni il-ildən pis gəlir, belə deyək. İl-ildən pis. O çox dağıtdı, Brejnevdən get. O bir Brejnevdən. yuxuda Brejnevdən get, tamam.
yuxuda görmüş deviriydi də. Qarbasoğun gəlib çıxan gün olmuyor. İnsanlar çox gərgin vəziyyətdə. Burada da belə dolanışıq çətindir. Hə? Baxır da. Yəni bir cəhətdən şükür oxuyuruq ki, Şu dolaşır. acından heç kim ölmür. Şükür. Hə, ancaq sürünməklə yaşanmaz. Allah sizə ömür versin. Sağ Bu da olun. Azərbaycan nə demək istəyir? Çoxlu salamlarımızı göndəririk qohum əqrabalarımıza. Bütün Azərbaycan orada- qoya yaxşı olsun orada müsəmmi olmalı Hə. olsun. Yəni Allah razı onlar olsun. bizim fəxrimizdir, bizim dayağımızdır. Həmişə var eləsin Azərbaycana. Çox sağ olun. Başda Yol prezidentimiz açmıyorsun. olmaq şərtilə. deyirlər ki, yolu açmaq lazım. Yol hələ çətindir. Yolları açarlar inşallah. Həqiqətən məncə də çətindir. Çətindir. Xərc çox çıxır. Zəngəzur həll olacaq ondan sonra. Bolnisinin mərkəzinə gəlmişəm. Buranı belə gözləmirdim. Çox şirin, maraqlı bir yerdir. Aşağıdan getdim, fırlandım ki, görüm nə var, nə yox. Aşağılarda o qədər də bir şey yoxdur. Evlər var, yaşayış evləri, həyət evləri yəni. Burası isə belə bir yerdir. Çox qəşəngdir, həqiqətən belə gözləmirdim. Nə gözəldir, qana qana. Burada bir bina var. Nə binadır o? Bolnisi City Hall. Hə, Bolnisi City Hall. Belə bir binadır. Təbii ki də Avropa Birliyinin bayrağı da var. Girəcəklər bunlar da Avropa Birliyinə. Nə qalıb ki, vizasız gedirlər onsuz da. Bu dıpılını tanıyırsınız, bu dıpılını. Hava var ha uşaqlar. Qutu kimidir də yəni. Yalan deməyim, biraz üşüyürəm elə. Şortik geymişəm. Üşütmə də gəlir yəni. Külək sərindir, havanın dərəcəsi aşağıdır. Proyektor lazımdır. Gəlin sizə proyektor.az-dan bəhs eləyim. Burada proyektorların alışı, satışı, təmiri də var. Hətta kiralanması belə var. Yox pələng, biz yenisini istəyirik desəniz, narahat olmayın. Yeni proyektorlar da satırlar. Əlavə məlumatlar üçün ekranda yazılan əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gedəndə də desəniz pələngin qohum əqrabasıyam, yaxşı olar. Öpürəm sizi. Çox qəşəng rayondur. Vallahi billahi. Görürsünüz mü? Daşlara bak. Arnavut kaldırımlı sokaklar. Su alacaq. Bir şey alım yeməyə. Genel olarak qiymətlər belədir. Bizim qiymətlərə çox bənzər qiymətlər var. İşte içəcəklərin qiyməti burada yazılıbdır. Desən ay pələng billəri nə qədər eləyir? Yazacağam. 63 qəpik eləməlidir səhv etmirəmsə. Düz edirəmsə də yazmayacağam. Kruvasan. Kruvasan. Bir dənə qalıb kruvasan. O da bizim bəxtimizə. Belə. Balaca bir marketdir. Spar. İçəri də buz kimidir. Valla soyuq olasın. Hay. Salam verdim. Almadım. Bəli. Salam. Hello. Hi. Kamarcaba. Kamarcaba. How you say your language? How are you? How are you? Yəni uşaqlar mənim ingiliscəmdən dalga keçirsiniz, amma məndən pisləri də var. Var yəni. Təsdiqlənmiş bir şeydir. Hə? Hı? Kaş ki gürcü dilini başa düşsən. Qavni. Qavige. Ara. No. Yes. Zarafat elədim, ayvaz çok iyi. Dayı siz demə Azərbaycanlıymış. Adınız nədir? Qərib dayı. Qərib dayı nə işləyirsiniz burada? Burada işləmirəm, kənddə yaşayıram. İşim vardır, ona görə gəldim. Nə maraqlı yeriymiş bura. Mən Marniolidən qəşəngdir bura. Hə? Təmiz səliqəli belə. Aşağıda Tuş Bulaq suyu da var, Qazirovun suyu polisin əyində. Harda? Polisin əyində, bu rayon əyində. Ayağında. Bəli. O şəhər arası marşrutda yola gedir oradan. Maşın var məndə. Bir skameyka tapsaydım. Özüm də rus diliyəm bu arada skameyka. Oturub bir tikə çörək var orada. Buradan keçim hə. Keçək. Burada bir kənd var, ora gedirdim. Amma istədim yol üstü buranı göstərəm sizə. Çox gözəl bir məhəllədir. Çox səliqəli bir məhəllədir. Görürsünüz necə qəşəngdir. Vay, çox xoşuma gəldi. Yerin daşı, nə bilim, evlərin bu vidi fasonu çox gözəldir. Hə, burada bir kənd var. Salallıdır, nədir? Adını tam
deyə bilməyəcəm üzrü sayın, amma gedəndə kənd sakinləri ilə danışacağam, onlarla söhbət eləyəcəm, çalışacağım ki, sizə də göstərəm. 3-4 kilometrlik məsafəm var, çox uzaq deyil. Bir sizdə qaqanız var, şumaq idi də, qadan. Yok sağ ol. Kamerga. Hara getsəmizə? Çendra kimi. Centra. Qapıda gedəyimizə. Ha gidelim. Adın nədir? Ben Cambul. Cambul, Gürcüsən? He. Hə, Allah canı sağ eləsin. Sağ ol. Yoldan Gürcü dayımızı götürdü. 84 yaşı var, mənə burada yaşarım. 84 yaşım var. Ha. Allah sənə ömür versin. Sağ ol. Sizin millətlə mən yaxşılar. Bizim millətinə yaxşısan? Ha. Əmini götürdüm yoldan. Gördüm yolda dayanır. Uşaqlar, mənzərə get-gedə gözəlləşir. Bizim bu yardımlı yoluna, lerik yoluna oxşuyur getdiyim yol. Baxın, belə bir yerlə gedirəm. İnşallah düz gedirəm. Xəritəyə vurmuşam, Dmanisiyə gedirəm. Dmanisi. Aşağıdan da bir çay axır. Səsini eşitmirsiniz böyük ehtimal. Kamera o səsi götürməz. Amma çay görsənir. Baxın, çay axır orada. Görürsünüzmü? Kameradan görsənməyə bilər. Amma belə görməyinizi istəyərdim canlı gözlə. Qarşı tərəfdə dağdır. Dmanisi. Mən oradan dairəvi yoldan sağa çıxacağam. Ququti. Dmanisi. Gəlmişəm Dmanisidəyəm. Elnar qardaş var, bir də Elnur var. Elnurla yolda qarşılaşdım. Elnarla da Instagramda danışmışdıq. Dedi gələrsən, qonağım olarsan. İndi gedəcəyik hara? Qızlar qalası var ora. Qızlar qalası var. Mən də danışamıram. Ora biraz yorğunam, biraz acam. Ora baxandan sonra inşallah biraz da Dmanisini gəzəcək. Bura nə deyirlər abi dedin? Buraya Qızlar qalası deyirik. Qızlar qalası, amma yuxarıda. Yuxarıda da, yuxarıda. Tarixi bir yerdir. Tarixi yerdir. Başqa nə deyə bilərsən? Arxeoloji qazıntılar var. İlk Avropalı insanın burada tapıldığını deyirlər. Qalıqları burada tapılır. Vay. Çıxaq baxaq. Çıxaq baxar. Biz normalda burada saxladıq maşını, amma sonra gördük ki, yuxarıdan maşınlar düşür. Dedik ki, biz niyə piyada gedirik? Gənclər, bildiyiniz qalanın içinə girmişik. Yəni qaladır. Biz də qalanın içindəyik. Ətrafda belədir. Maşını aşağıda saxladıq. Tıxaniyə yoxdur. Tıxaniyə gedir. Öyle ya. Qala mənzərəsi. Bu isə kilisənin içi. Vay. Görürsən mi baba? Nə var axıldı? Burada nə var? Bu nədir? Burada belə bir mənzərə var. Bilmirəm, mən eşidirsiniz ya yox. Orta deyirsən. Bura olmaz. Orada isə belə bir orta. İnsan ruhu dincəlir. Həqiqətən bilən. Səsin də ixa verir. Hə? Məzar da o da. Məzar kimi. Sağ Allah rəhmət eləsin. Simvolik. Sakitçilikdir. Nə istəyirsən bura? Özünə məxsus bir ətri də var. Şamın ismi. Şam burada yanır. Qumun içindəki hər hansı bir yanğın olmasın. Gör hansı daşlardan tikilib, bu qara daşlardan tikilib. Gürcü dilində bir bizə atalar sözü deyə bilərsən? Atalar sözü. Bilmirsən? Yox. Deyə bilərsən ki, mən də bizdə atalar sözü yazdım. Su kiçiyin, yol böyüyün.
Gürcü dilində. Zığali badarisa qıza didiya. Ay, çox çətin dildir qaqa. Rus ondan olsa. Rus mu? Pajalistan. Yox, конечно deməli idi. Gənclər, insanlar Dmanisidə harda istirahət eləyir? Baxın burada. Görürsüz? Çay suyu. Şəhərdən o qədər də uzaq deyilik, daha doğrusu rayondan. Gəlmişik bura. Qardaşlar gətirdi ki, bax ora. Yorğunuq, hamımız yorğunuq. Bir istəyərdim girib güppülladım da. Hava sərindir, qorxuram soyuq olar. Soyuq olmağını istəmirəm. Burada aşağı hissədir uşaqlar. Deyilənə görə daha dərindir. Belə bir yer. Maşallah, cənnətdir. Vay. Bura bir dəfədə çəkiliş üçün yox, özüm üçün gələcəm. Öz istirahətim üçün. Bir həftəlik maşın kiralayırsan, gəlirsən bu cənnətdə dolanırsan da. Maşını da orada əylədik. Əylə. Əylədik. Bura özüdür. Həqiqətən burada çimlər. Hala xuarısı da var. Var hə, gedirəm. Bura qəşəkdir. Burada qəşək sərinləmək olar. Vay. Biraz ararlar laf yani. Yox, bura üzmək üçün deyil də, bura sərinləmək üçün. Bilirəm, laf dərin buraya çıxır. Amma təəssüf ki, hava soyuqdur. Bu soyuq. Su da soyuq. Əlimi vurum görüm. Buz kimi də. Soyuqdur. Enur bizi ara aparsan. Boğaz kəsənə. Boğaz kəsən. Şu an malqaranı görürsünüz. Biz indi hansı tərəfdəyik? Anamliyə çıxdı ucu. Boğaz kəsən tərəfə gidirik. Hansı ölkənin sərhədinə yaxını? Ermənistana. Ermənistana. Belə uşaqlar gedirik. Yəni biraz da yorğunçuluqdur söz açığı. Hiss edirəm soyuqdur olub, boğazım da ağrıyır. Yaxşı olacaq. Qardaş, bu kəndi Gürcüstan dövləti unudub məncə. Biz haralara gəldik, çıxdıq ha. Belə bir kənd yoxdur uşaqlar. Bundan o tərəfdə də kənd var hələ? Var hə. O elə Ermənistana sərhəd olan kənd. Bu cəmaət orada yaxşı, nə inir görəsən? Malqarı ilə. İlk bizi bir parçalasa maraqlı olar. Qəşəng izlənir bu video. Burada. Ne olub dedən qalım? Səsin də batır. Ay. Maşın arasın. Salam əleykum. Necəsiz? Sağ ol. Salam aleyküm. Kim göndərdin? Bunlar şahanəm. YouTube yerində video çək. Dağlar başlar tutuyor ya. Maşın harada elədi? Aşağıda elədik. Səs nəfər vardı? Qəşəng dağlardır. Burada insanlar nə ilə məşğul olur əsasən? Malqara. Malqara. Qışda soyuq olur bura. Soyuq. Buranın 13 gradus sıroydu da burada. Elə bir setin 45 dərəcə. Ha, İrançağa bizdən daha tez qar yağıyor, değil mi? Hə, yığın sağa çox. Allah öz kömək olsun. Belə. Qəşəng. Çəkdik. Uşaqlar, sizə istədim ki, donuz göstərəm. Nə yeyirsən? Biri də orada da, bunlar nobuydu da.
arxamda gördüyünüz bu dıppılı ilə Təkəli kəndinə gedirəm. Hansı ki bu kənd Azərbaycan sərhədində yerləşir. Orada Fariz və Elnurla görüşəcəm. Onları sosial mediadan məncə tanıyırsınız. Bilməyənlər də varsa mən tanış eləyərəm. Uzun sözün qısası, yolum uzundurmu? O qədər də uzun deyil. Bu arada Azərbaycana da yaxınlaşırıq yavaş-yavaş. Tam Azərbaycan sərhədinə qopdu getmişdi. Tam Azərbaycan sərhədinə yaxınam. Bunu belə qoyaq, mahnının səsini alaq. Kəməri bağlayaq. Kəmər sadəcə burada yox, hər yerdə vacibdir uşaqlar. Bizdə kəmər niyə taxılmır, niyə pis baxılır onu bilmirəm. Uşaqlar, bu arada gəlib çıxmışam Gürcüstan Azərbaycan sərhədinə. Qarşı tərəf neytraldır, neytraldan sonra artıq Azərbaycan sərhədi başlayır, yəni Qazax. Burası isə qırmızı körpüdür, səhv etmirəmsə. Tələbəçi illərimdə, deyəmədim, tələbəçi illərimdə buradan çox keçmişdim. Öncəki videoda xatırlayırsınızsa, Ermənistan-Gürcüstan sərhədinə getmişdim. İndi isə gəldim Azərbaycan-Gürcüstan sərhədinə. Uşaqlar, yanımda Fazil var. Fazil, necəsən? Sağ ol, sən nə tərsən? Sağlıq, salamatlıq. Xoş gəlibsən, Xoş gördük. bizim kəndə. Allah razı olsun. Həmişə sən gələsən, gedək səni parnikdə gəzdireyim. Gedə baxaq. Əsl gəzməli yer parnik. Bura Təkəli kəndi deyirlər. Marnolun Təkəli kəndi. Amma çox uzaqdır bura. Qabaq Azərbaycandır, bayaq göstərdim uşaqlara. izləyicilərə. Sərhədin yanında qırmızı körpü. Sərhəd açılsa canımız rahat deyər. Belə, rahat gedib gələcəkdən olmaz. Samolyotla gidirik, qorxa-qorxa. Bir saatdır da, kəməri taxırsan, çıxardırsan, çatırsan. Oho, bu da mənim parniklər. Burada nə əkirsən abi? Burada indi Ona da, oy pisim. onu özün qoruyan lazım. Bir təzə xiyar sərpişik, hələ təzə çıxır. Belə uzanacaq da. Tağ olacaq deyirlər. Belə o yekələnəcəkdir. İçəri yaman sərindir. Pislidir bura. Burada da moy var. Nə var? Moy var. Baş deyir. Ona görə pahalı. Moy var. Bərəkətli olsun. Sağ ol. Bu parniksizdir deyəsən. Fazil təzə durub yuxudan uşaqlar. Ona görə biraz yuxuludur. Masteriyəm yoxdur. Niyə? Gərək 50-100 gram düzələm. Gedə abi, gedə. Vurarsan da 50-100. Elnur qardaşla getməliyik. Onlarda oturacağıq. Ye, gəl canavar gəl. Canavar pisətcənəm, gör nələr hazır edildi. Həqiqi o stoldan var. Rəngli şeylər var, nədir? Xəncəzə, Səncə bilinç qısa. onlardan. Rəng kartiyerdən əsinə papağı boşqana. Gedə abi, gedə. Uzaqdır bura yaxın. Yaxın. Onda maşınla gedək də. İndi gedək mi? İndi gedək. Çəsəd. Allah tələsirəm. Çəkilişlər arxa-arxaya gəlir deyə uşaqlar. Mən də güclə vaxt tapdım bura gəlməyə. Salam əleykum. Nətərsən? Nə var nə yox? Sağ ol qadam. Auye! Gəl var gəl. Şeyin antinalarına bax, o da belədir, kamera. Yuxarıda çıxar belə. Canavar. Baxma yemə gəl. Çak. O dəlidir biraz. O bunun özünü oxşayandır, eşitdin mi? Deyir o mənim özümü oxşayandır. Hələ hazırlayırıq dolu, problem yoxdur. Salam əleykum. Necəsiz? Bu da canavara bax. Ayda nə əziyyət çəkmisiniz? Bura canavar bu. Canavar. Salam əleykum. Necəsiz? Xoş gəldin. Xoş gördük. Gərək əziyyət çəkməzdiniz, eyvallah. Çox sağ olun, əziyyət çəkmisiniz. Bunlar kabakları elə sizin qonaq gəldiyinizə görə Allah razı olsun. Çox sağ ol. Sən o kebabdan yeməsən o it var nədir hürə? Hə. Onu açıb buraxacaqdır. Eşiyə çıxdın git səni yeyəcək. Oğlundur deyəsən. O da oğlum balaca canavar. Hoş geldin. Sağ ol. Necəsiz? Yaxşı. Hə, amanla görürük. Necəsən? Balaca Hə? canavar. Yaxşı. Mən tanıyıram. Görmüşəm Balaca videolarda. canavardı görürsən. Hə. Bu yekədir. Bu canavarlıqdan çıxıb bu. Canavarın burada dişi də var.
Öz qısımdır, özüm içimdən çıxmışam elə. Oturaq istəyirsə. Ya belə gəl. Ay maşallah. Tam halatım qanatıdır, dəvə quşunun. Nə o? Dəvə quşu? Dəvə quşu? Ayaqqabını çıxardım. Ay maşallah. Həmin o yer burada, oynanılan yer. Oynadığı yer burada deyirəm. Burada yüz vurdu, qalxdı, burada şeytan olub, sən mənə daşa düşünə. Bırak da yoydandı, biraz bağıştılar ona göre. Problem deyil, problem deyil. Neyse çıkartacağız. Ona göre vereceğim. Bunları indi hazırladınız. Yok hala var orada da var hala. Ay maşallah. Hayır. Gel canavar. Tekrardan buranı göstərmək istəyirəm uşaqlar. 1-2 saat ərzində hazırlayıblar. Valla əziyyət oldu sizə. Çox sağ olun. Oğlunun adı nədir? Adın Ali. Əli. Əli yaman oynayırsan ha Əli. Çıxart çölə istəyirsən. Keç qaqa keç. Oturaq. Wi-Fi parol neçədə? Elnur qardaş, nətər oldu belə başladın videolar çəkməyə? Başa düşmədim. Necə oldu belə videolar çəkməyə başladın? Bu peravat eləsin, biraz ağır istəyirəm. O da bizim dildə danışır, vayın oturub. Deyir, nətər oldu, deyir, videolar çəkməyə başladın. Yox, belə öyrənməyə qurban oluram. Nətərdim? Yedin, içdin, sonra dedin ki video çəkim də, hə? Birinci elə belə girdim. Elə belə girdim, nəsə də belə. Ürəyimdə üstənən ki, mənə dedilər, Tikoda belə hesab var, nə var? Paylaşırlar orada. Şimdi o barədə də yox. O barədə yox. Proto özüm bu başım üstünə astığım bayraqlara görə belə bütün millətimlə dost olmaq istəyirəm. Allah razı olsun. Hə, millətlərlə dost olmaq istəyirəm, tanış olmaq istəyirəm. Həmən mən düzdür, özünüz yaxşı bilirsiniz, Tikoda o qədər pul yoxdur. Belə mən bunu eləcə özüm üçün keyfim üçün, belə millətlə dost olmaq, tanış olmaq. Mənim özüm sənə istəyərəm, qırsa situasiyondan, hər şeydə bacaram. Sənəm prostinləndə var insanı deyim də, kəsib balası. Allah sənin ömrü var, ömrü versin. Kəsib ilə yekələnmişəm belə. Allah səndən razı olsun. Elə keyfim üçün səslərəm. Bazı sən necə oldu videolar çəkməyə başladın? Mən ayqa, elə bil, aranjırda işləyirdim Parnikdə. Orada işləyə bir dənə daim oğlu var. Tutduq bir-birimizlə dıydıqlaşdıq, çəkdik, paylaşdıq. O da üzdəndi. Yadıma gəlir o video mənə. Birinci videoyu paylaşdıq, ay 300 min üzdəndi. Gördüm ay üzdənir. Gəldikcə təmiz özüm dıydıq yerinə qoydum. Belə videolar üzdəndi. Duyduk nədir? İşləşdim dana. Ay, get canavar, get. Elə mən iş gücünə paylaşıram. Oturub fikirləşmirdim nə çəkim. Qapıda nəsə iş görürəm. Ya həyatda da duzlu məzəli adamsan da, yəni deyib gülən adamsan. Həmişə belə deyib gülürəm. Bu 50-100 vurandan sonra mı? 50-100 vurandan sonra Allah mehriban olurum adamla. Sən danışanda mən acıram. Bu arada abi səndə bir məsələ var idi o vaxtı. Nəsə canlı yayında o bayraqları götürmüşdün sən. O necə olmuşdu o hadisə? Bir dəqiqə qadın ayıram hamımızı. Bu deyirlər ki, orada yazırlar ki, Elnur Ermənidir, Ermənidir, değil mi? Orada elə yazırlar, değil mi? Bu da məsələyi nə görə yazırlar? Mən hər yüzdən pastiyan içən adamam, keyf çəkən insanam. Bu da deyirlər ki, niyə orada yazırlar ki, Ermənidir. Mən də piyan idim, özüm ağlım başımda olmuşdur. Mən də demişəm ki, mən o deyir Ermənisən, mən də demişəm ki, Erməni bayrağı çıxardıb oradan göstərmişəm ki, mən Azərbaycanlıyam da, erməni deyiləm. Azərbaycanlıyam, mən müsəlmanam. Bu bayrağı niyə ora asım ki? Demişəm ki, mən erməniyəmsə bayrağı çıxardıb göstərirəm ki, erməniyəmsə bu bayrağı buraya nə asmışam? Niyə asmışam? Bayrağı da oradan çıxardıb elə gəlib göstərib, bölümdə stol var. Çıxarıb göstərirəm ki, mən bunu nə asmışam? Erməniyəmsə nə asmışam? Erməni bayrağı asmışam, nə oluyor? Belə eləyir ki, mən bunu buraya nə asmışam, mən Azərbaycanlıyım. Onu da paylaşan adam da, mən bunu nə asmıram deyəndə oradan kəsir paylaşır. Mən
Mən də ona görə dedim ki, mənim Baxışçı kimi kəsib bayraqları paylaşırlar, bütün paylaşmırlar axı. o pis yazanlar da mənim kimi bayraqları sevsinlər. O kim pis yazır, hara bir söz yazır orada. Bayraqlar bir dəqiqə gözlə, bayraqları göstərirəm. Mən bu bayraqların hamısını Maşallah internationaldır. Protemdən Amerika bayrağı da görürəm. Yoxdur, yeşər amma tapamıyorum. Burada tapılmır. Bu öyə girməyə xarici pasport lazımdır. Schengen vizası. Hər bayrağı, sevən insan amma baba. Bütün. Burada Gürcistan bayrağıdır. Türkiyə bayrağıdır. Bütün harda bayraq gördüm mən gətirirəm. Mən spesial insanım. Vezir partiyanın. Hala cana bayraqlar var. Problem deyil. Öydə də var bayraqlar. İndi Ukrayna bu bayraqlarda belə yekə bayraqları tapamıyorum deyə ona görə balaca bayraq. Amerikan bayrağı yoxdurmu? Var da var orada var. Trump həm küsər səndən. Hə, Trumpla sahib salamımız var. İnciyər bilirsən. Yox, yekə tapamıyorum lan ona görə yoxdur yekə. Buralarda tapamıyorum. Gələ zakazla qayıtıra bax yoxsa istəyirəm. Putin ona görə səndən küsüb. Rusiyanın bayrağı yoxdur burada. Hə? Putin səndən niyə küsüb bilirsənmi? Rusiyanın bayrağını asmayıbsa. Gürcistan bayrağı? Asmamışsan? Rusiyanın bayrağını. Hə. Asmayıbsan deyim Putin səndən küsüb. Yaxşı. Hə. O gün nənəmə zəng eləmiş deyir Elnurdan qəlbim 100 qırılır. faiz olacaq. Uşaqlar yavaş-yavaş masanı hazırlayırlar. Sağ olsunlar, əziyyət çəkiblər. Razmin ki, insandan elə bil, yer açı sanki yemək çəksin. Salı beşdim məni çöldən çölə yalqız gözəlim. Uşaqlar çox maraqlıdır, çox əyləncəlidir. Gəl canavar, gəl. Gəl elə. Salam dostlar, rüyanızda qurban olaram. Birinci günü Pəlat canavarı yanına gəlib. Bu Pəlat qardaşa görə belə Allah razı olsun. stol açmışıq. Allah canını sağ eləsin, halal xoş olsun, ürəyinə qurban olaram. Şirvanlı bizim qardaşımızdır, gözəl qardaşımız. Ağzından qırıldı Hoş gəlib tutar. bizim Gürcistan elinə. Gəl canavar, gəl. Şeytan olum sen mənə daş aşkına Allah'ım senden Yani yemək tabağı oynamasa yemək vermez. İnan eşki seven eşkide tavan veren Eşki seven eşkide tavan veren Bismillah eləyəcəyik. Bu arada Elnur qardaşa ən çox yorum gəlirmiş ki, bunlar maketdir. Burada da plov var. Yəni heç bir maket deyil. Sadəcə üzərini rəngləyiblər. Bu arada əli biraz ağır eşidir. Bir balaca problem var. İnşallah tez bir şəkildə Allah şəfa verər. Allah razı olsun. Mən yiyəcəm, narahat olma. Fazil buradadır. Fazil yeyəcək. Sağ ol. Maşını verməliyəm deyə ona görə tələsirəm. Allah razı olsun. Uşaqlar həqiqətən sağ olsunlar. Qonaq elədilər. Belə. Fazil, sən buradasan? Buradasan sən. Bə. Sabah da. O yeməklər qutarana kimi buradayım ay bu. Bu yeməkləri qutarıb gedəcəm. Son bir belə. Poz verək. Buradan Azərbaycana nə demək istəyirsən? Ay. Azərbaycana nə demək istəyirsən? Aqromi salamlar. Ay. Gəl canavar, gəl.